Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 41, sual 10. Bu sualımız şifrələr bölməsinə aiddir. Gördüyümüz kimi, bizə hərflərin olduğu iki sütun təqdim olunmuşdur. Şifrələr bölməsinə aid olan misallarda biz bilirik ki, bir istiqamətdə, bir hissədə ya hərflər, ya ədədlər verilir, digər istiqamətdə şəkil və ya figurlar verilə bilər və yaxud bu hissələr dəyişdirilə bilər. Amma iki sütun qarşılaşdırılır, hansı hərfin qarşılığının hansı şəkil olduğu və ya hansı ədədin qarşılığının hansı hərf olduğu tapılır. Burada isə yalnız bir sütun verilir və bu sütun hərflərdən ibarətdir. Biz digər sütunun əvəzinə bəndlərə baxmalıyıq və bəndlərlə hərfləri qarşılaşdırıb hansı hərfin qarşılığının hansı ədəd olduğunu tapmalıyıq. Bizdən tələb olunan A və D hərflərinin qarşılığının tapılmasıdır. Bunun üçün biz hərflərə baxırıq. Birinci sütun üzrə P hərfləri 2 ədəd olduğu üçün biz bu hərfləri ixtisar edirik və indi bəndlərdə bu hərflərin qarşılığını axtaraq. Gördüyümüz kimi, həm A, həm də B bəndində 1-ci yerdə 5 ədədi durur, amma C bəndində bu uyğunluq pozulub. Deməli, P hərfinin qarşılığı 5 ədədidir. Amma gördüyümüz kimi, bizdən tələb olunan bu iki hərf arasında A və D hərfləri vardır, P hərfi yoxdur. Biz müəyyən etdik ki, P-nin qarşılığı 5-dir. Bu iki hərf arasında P hərfi olmadığı üçün, deməli, 5 ədədi də olmamalıdır. Müəyyən etdik ki, A və B bəndində ilk ədədimiz 5 ədədidir, amma C bəndində bu uyğunluq pozulub. Deməli, nə A bəndi, nə də B bəndi doğru bənd ola bilməz. Amma C bəndində 5 ədədi olmadığı üçün C bəndi doğru bənd ola bilər. Daha sonra yeni hərflərə baxırıq. Görürük ki, həm ikinci sütunda 3 müxtəlif hərf vardır, həm də birinci sütunda müxtəlif bir hərf vardır. Yəni, biz bu hərflərin qarşılığını tapa bilmərik, çünki eyni bir hərf yoxdur. Ona görə də biz doğru bənd kimi qalan C bəndimizi doğru cavab kimi qeyd edirik. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.